Hacı Zeynalabdin Tağıyevə məxsus olan bu mülkün qarşısında sizə bir tarixi hadisəni nəql etmək istərdim. 1896-cı ildə Hacı Zeynalabdin Tağıyev Kaspi mətbəəsini həm də əldə etdikdən sonra Həsən bəy Zərdabini Zərdabdan Bakıya dəvət edir və özünə məxsus bu iki mərtəbəli mülkdə ona mənzil verir. Həsən bəy burada yaşamaqla yanaşı, həm də Kaspi qəzetində çalışmağa başlayır. Bir müddət sonra o, həyat yoldaşını, evladlarını da gətirir. Gələrkən, qardaşı qızı Nanə xanım da bu mənzildə yaşayır. Qərib Sultan xanım Nanənin xətrini xüsusi olaraq istəyirdi və Qərib Sultan xanım Həsən bəyin qızlarından biri idi. Həm öz qızı, həm də qardaşı qızına öz balası kimi baxırdı Həsən bəy və Nanə xanım da əmisinə atası gözü ilə baxırdı. Nanə xanım bir qədər sonra ailə həyatı qurur. Əfsuslar olsun ki, onun bu nigahı uğurlu nigahlardan deyildi. Oğlu Rauf dünyaya göz açdıqda gözləri görmürdü. Həyat yoldaşı ilə bir müddətdən sonra ümumiyyətlə ayrılmalı olurlar. Nanə xanım dünyasını da erkən dəyişir və balaca Raufu Qərib Sultan xanım, Həsən bəyin qızı öz balası kimi böyüdür. Və böyüyüb boya başa çatdıqdan sonra Rauf da ona analıq etmiş bu xanımı, Qərib Sultan xanımı unutmur. Hər zaman öz yanında saxlayır və hökumət tərəfindən hansı mənzillə təmin olunursa, Qərib Sultan xanım onun yanında yaşayır. Qərib Sultan xanım həyatının son günlərinə qədər Raufa öz balası kimi baxır. Bu, ana-bala tarixçəsi çox ibrətəmizdir. Və Qərib Sultan xanım dünyasını dəyişəndə onu Raufun mənzilindən götürürlər və son mənzilə yola salırlar. Əllinci illərdə Bakıda Səməd Vurğun küçəsində çox gözəl bir mülk bina ucaldıldı. Bu binada məşhur şəxsiyyətlər mənzillə təmin olunurlar və təmin olunan insanlar arasında Rauf Hacıyev də var. Qərib Sultan xanım şəhərin məşhur müəllimlərindən biri idi. Bunu nəzərə alaraq ona da bu binada mənzil verirlər. Qonşuluqda yaşadıqlarını nəzərə alaraq iki mənzilin arası götürülür və öz mənəvi analığı ilə bərabər, Qərib Sultan xanımla bərabər Rauf Hacıyev bu binada uzun müddət yaşayırlar. Qərib Sultan xanım dünyadan köçəndə də onu son mənzilə buradan, bu binadan yola salırlar. Təbii ki, qarşıda gedən insanlardan ən birincisi Rauf Hacıyev idi. Thank you.
1966-cı ildə Azərbaycan Film Kinostudiyasında çəkilən Qaraca Qız novellasında biz Rauf Hacıyevin möhtəşəm musiqisinin şahidiyik. Zəlzələ səhnəsində o simfonik musiqi, orkestr ifası ilə nə dərəcədə gözəldir. Lirik bir musiqi parçası Ağca ilə Qaraca qızın görüş və söhbətləşmə səhnəsində olan həmin o musiqini nəzərdə tuturam. Azərbaycan səhnəsinin ən ünlü simalarından biri Mirzə Dayıdır, Mirzə Babayev. Hər bir bəstəkarın sevdiyi müğənni olur və işlədiyi müğənni olur. Bu qəbildən Rauf Hacıyevin ən çox işlədiyi müğənnilərdən biri də təbii ki, Mirzə Babayev idi. Mirzə Dayı Rauf müəllimin bir çox mahnılarının ifaçısıdır, mahir ifaçısıdır. Bu qəbildən Əhməd Hardadır filmində yadınıza gəlir, hətta Azərbaycanın mahnısı da Mirzə Dayının ifasında səslənmişdir. Özün kimi bu qarlıdır uca dağların, hüsnünə bir yaşıdır yaşı dağların. Təbii ki, biz bu mahnıya onun şah ifaçısı ilə bir daha qayıdacaq. Amma hələlik Mirzə Dayıdan danışmaq istərdim. Bir romantizm var onda. Mahnıların ifasında bir özünə məxsusluq var. Heç kəslə dəyişik salmaq olmaz və Mirzə Dayının möhür vurduğu mahnılara sonradan qayıtmaq çox çətindir. Gəlin bunu nəzərə alaq. Təkcə səni sevmişəm. Onun ifasında belə bir mahnı var. Ən çox sevdiyim mahnılardan biridir. Rauf Hacıyevin bəstələdiyi, öz orkestri ilə, dövlət caz orkestri ilə ifa elədiyi və Mirzə Dayının oxuduğu bu mahnını həddindən artıq çox sevirəm. Gəlin, Rauf Hacıyevin mahnıları dedikdə, təkcə səni sevmişəm, mahnısını da bu sıraya daxil edək. Ulaq suyu içmişəm, qıl Qapımızdan keçmişəm Gözəl qızlar içindən ayqı Təkcə səni sevmişəm Çiçək kimi gözəlsənsən Baharın ətri gəlir tellərində Çiçək kimi gözəlsənsən Baharın ətri gəlir tellərində Eldar Quliyevin çəkdiyi Abşeron ritmləri filmini xatırlayırsınız. Burada Azərbaycan bəstəkarlarının bir sıra əsərləri səslənib. O cümlədən SSR-i xalq artisti Rauf Hacıyevin də əsərləri var. Məsələn, Rəşid Behbudovun ifasında Sənsiz mahnısı. Mahnı rus dilində ifa olub. Axı, bu film mərkəzi televiziyanın sifarişi ilə lentə alınmışdı. Sonradan isə Azərbaycan dilinə dublaj edilmişdi. Mahnının orijinalı rus dilində idi. Amma Rəşid Behbudovun ustalığı ondadır ki, o mahnını dünyanın hansı dilində ifa etməsinə rəğmən bu mahnı Azərbaycanca alınır.
Azərbaycanca demişkən, Rauf Hacıyevin Azərbaycanın mahnısı var. 63-cü ildə bu mahnını ilk dəfə Flora xanım Kərimova ifa edib. Və gözəl də bu mahnı Rəşid Behbudovun ifasında səslənməyə başlayır. Bu mahnının tarixçəsi haqqında biz sizə nəql etmişik. Odur ki, onu təkrarlamağa lüzum görmürəm. Fəqət burada bir balaca mətində dəyişiklik edilir. İlk versiyada Al bayraqlı vətənimsən Azərbaycanın səslənirdi. Rəşid Behbudov sözdə balaca dəyişiklik edir. Yurdum yuvam məskənimsən, anam doğma vətənimsən deyə söyləyir. Və məncə bu daha şirin alınır. Və Azərbaycanın mahnısı bundan sonra Rəşid Behbudovun ifasında ömrünün sonuna qədər səslənir. Musiqisi Rauf Hacıyevin, sözləri Ənvər Əlibəylinin Azərbaycanım. Yurdum yuvam məskənim sən Azərbaycanım, anam doğma vətənim sən Azərbaycanım. Yurdum yuvam məskənim sən Azərbaycanım, anam doğma vətənim sən Azərbaycanım. Rauf Hacıyevin mahnılarının İlk ifaçılarından söhbət düşmüşkən mən yenə bir xatırlama etmək istərdim. Onun belə bir mahnısı var, Saçlarına güldüzüm. Bu mahnını daha kimləri ifa etməyib? Demək olar ki, Azərbaycan estradasında bütün məşhur ifaçılar bu mahnıya müraciət ediblər. Amma onun ilk ifaçısından danışarkən biz Flora xanım Kərimovanı xatırlamalıyıq. 63-cü ildə Flora xanım bu mahnını ilk dəfə ifa edir. Daha sonra o bu mahnını Mirzə Babayevlə də ifa edir. Hər iki ifa diqqətə layiqdir. Amma ilk ifadan söz düşmüşkən bu hökmən vurğulamalıyıq. Saçlarına güldüzüm musiqisi Rauf Hacıyevin. İlk ifaçısı Flora xanım Kərimova. 1963-cü ildə Şamil Mahmudbəyov Romeo mənim qonşumdur filmini lentə alır. Təbii ki, bu, Qonşular operettasının motivləri əsasında çəkilmiş bir film idi. Filmin bütün musiqisi Rauf Hacıyevindir, təbii ki. Və bu filmdə bir çox mahnılarla yanaşı Sevgilim mahnısı səslənir. Sevgilim mahnısı yadınıza gəlir, qayıqda, yelkənli qayıqda, Xəzər dənizində lentə alınmışdı. O zamanlar bəlli bir zaman gəldikdən sonra dənizin içərisində süzən bu yelkənli qayıqların sayı hesabı bilinməzdi. Bəlkə də filmin ən gözəl epizodlarından biri idi bu. Biz indi həmin epizodu Venesiyada, Bakı Venesiyasında lentə alırıq və fikrimizdə təbii ki, həmin musiqi səslənir. Rəşid Behbudovun ifasında səslənmiş Sevgilim mahnısı. Rauf Hacıyevin mahnıları dedikdə ən çox yada düşən mahnılardan biri də Sevgilim mahnısıdır. Və bu mahnı bütün Sovetlər Birliyinin hər bir yerində çox məşhur mahnılardan biri idi. Siz Sevgilimi yenə də qayıqda, yenə də suyun içərisində hərəkət edərək, fəqət bu dəfə Bakı Venesiyasında izləyirsiniz. Fürsətdən istifadə edib Bakı Şəhər Bulvar İdarəsinə və Venesiyanın bütün əməkdaşlarına dərin minnətdarlığımızı bildiririk. Bax, bu gözəl şəraiti bizim üçün yaratdıqlarına görə. Venesiya insanı musiqi dinləməyə sövq edir. Çox gözəl yerlərdən biridir. Və onu da qeyd etmək istərdim ki, Romeo mənim qonşumdur bədii filmində çoxlu sayda musiqi var. Bu musiqinin bir qismi Rəşid Behbudovun ifasında səslənir. Amma duetlər də var və bu duetlərin özləri də hər biri çox gözəldir. Venesiyadan söz düşmüşkən, ən maraqlı epizodlardan biri sevgililərin artıq kifayət qədər bir-birini çox sevdiyini valideynlərə bildirilmə səhnəsidir. Həmin o epizodlar da Venesiyada lentə alınır. Fikir verirsiniz, Arifin atası çox sevinir. Nonnanın atası isə bir qədər təəccüblüdür.
O hətta əli ilə də işarə edir. Amma sonra dostlar, həm Arifin, həm də Nonanın rəfiqəsi bunu valideynlərə bir daha izah edirlər. Çünki hökmən, hökmən sevgi qalib gəlməlidir. Şövkət xanımın səsinə heyranam. Nə zaman olursa olsun, məmnuniyyətlə dinləyirəm. Əlaxüsus Azərbaycanın görkəmli bəstəkarlarının əsərləri olsun. Rauf Hacıyevin bəstələdiyi bu mahnıya diqqət yetirirsiniz. Onun sözləri Rəsul Rızanın idi. Kölgələr sürünür filmi üçün bəstələnmiş mahnılardan biri idi. Film qeyd etdiyim kimi 58-ci ildə lentə alınıb və həmin o dövrə uyğun bir pafos da var. İnsanlar çox pafosla danışırlar. Nə olmuşdur deyə sual verilir. Axı biz həyatda belə danışmırıq. Bunlar kinonun müəyyən bir dövrünə aid olan bir şeydir. Amma mahnılar, musiqi fantastik dərəcədə gözəldir. Bu filmdə hər bir şey var. Kiçik macəra janrı da var. Axtarışlar, Azərbaycan alimlərinin və tədqiqatçıların işləri də var, romantika da var, sevgi, məhəbbət də var və musiqi də var. Və qeyd etdiyim kimi, Şövkət xanımın ifası var. Moralıdır, bu filmdə rol alan sənətkarlardan biri müğənnidir, Mirzə Babayevdir. Mirzə dayı da bu filmdə bir mahnı ifa edir. Bu barədə bir qədər sonra hələli sına məni sına yar mahnısı haqqında danışmaq istərdim. O qədər populyar bir mahnı olur ki, sonradan mahnının sözləri saxlanılmaqla Ələkbər Tağıyev ona yeni musiqi bəstələyir və bu mahnını Zeynəb xanım ifa edir. Amma gəlin unutmayaq ki, mahnının əvvəli Şövkət xanımın adı ilə bağlıdır. Musiqisi isə Rauf Hacıyevlə. Hər məhnətə dözərəm, dözərəm, sına məni sınayar. Əhdə çıxsam vəfasız, vəfasız, onda məni qınayar. Beləliklə, Kölgələr Sürünür bədii filmində səslənmiş ikinci mahnı haqqında danışmaq istərdim. Bu mahnını əsas rollardan birinin ifaçısı Mirzə Babayev özü ifa edir. Mahnının melodiyası sizə yaxşı tanış gəlməlidir. Diqqət yetirin. Əsmə külək, əsmə külək, bir xəbər tut könüllərdən. Əl bu dağ, bəlkə yarım, gələr oldu bu yollardan. Siz yanılmırsınız. Siz bu mahnını daha hansısa filmdə eşitmişsiniz. Biz bu barədə elə burada, Bakı bulvarında yenə söhbət açacaq. Hələli isə Kölgələr Sürünür bədii filmində səslənmiş ikinci mahnı, Əsmə Külək mahnısından söhbət gedir. Mirzə Babayevin ifaçılıq ustalığını nümayiş etdirməsi burada da diqqətimizdən yayınmır. Fikir verirsiniz, səsi ilə nə cür oynayır, mahnını nə cür ifa edir. Böyük sənətkardır. Hələli isə gəlin Mirzə dayının ifasında Əsmə Külək mahnısını bərabər dinləyək və Mirzə dayının ifasından zövq alaq. Kərvan bulud narın narın səpələ Gözəlləşdin gök çəmənlər təpələr Aman günəş qoyma soyuq damcılar Sevgilimi yanağına
anam öpələr Əsmə külək, əsmə külək Bir xəbər tut könüllərdən Əyl bu dağ bəlkə yarım gələr oldu bu yollardan Əsmə külək, əsmə külək Bir xəbər tut könüllərdən Əyl bu dağ bəlkə yarım gələr oldu bu yollardan Bulvarın bax bu hissəsində Qız Qalası ilə üzbəüz olan yerdə su köşkü vardı. Arxa tərəfdə trolleybus dayanacağı idi. 1, 3 və 8 nömrəli trolleybus orada dayanardı. Su köşkü təxminən 70-ci illərin ortalarına qədər mövcud idi. Romeo mənim qonşumdur bədii filminin məlum su köşkü olan epizodu burada lentə alınıb. Yadınıza gəlir, Kolumb Xristoforoviç su köşkündə su satarkən bir mahnı da ifa edir. Gəl, gəl, müştəri gəl, alnımdan sil təri gəl. Mahnının motivi sizə tanış gəlir. Diqqət yetirin. Müştəri gəl, müştəri gəl, sil üzündən bir təri gəl, getmə dayan, tez bəri gəl, iki qəpikdir fincanın, işlərin eləsin canın. Az öncə qeyd etdiyimiz Əsmə Külək mahnısının nisbətən dəyişilmiş formasıdır. Təbii ki, sözlər tamamilə fərqlidir. Və bu mahnı təbii ki, Mirzə Babayevin ifasında təkrarsızdır. Qeyd etdiyim kimi, Rauf Hacıyevin bir sıra mahnılarını Mirzə Babayev ifa edib. O cümlədən artıq neçənci filmdir ki, rast gəlirik ki, Rauf Hacıyevin bəstələdiyi ən gözəl mahnıları elə məhz Mirzə Babayev ifa edir. Ev tikirəm eyvanlı otaqlı, işlətsin kişi gərək başı, aşır daşır suyun bulağı, kalumbumda artır daş başı, kalumbumda artır daş başı. Hey müştəri gəl, müştəri gəl, sil üzündən bitəri gəl, Getmə dayan, tez bəri gəl, iki qəpikdir fincanı, işlərin eyləsin canı. Növbəti sizə haqqında söhbət açmaq istədiyim mahnını bəzən gülə bilməz deyə kimi təqdim edirlər. Halbuki bu mahnının adı tamamilə fərqlidir və onun çox maraqlı yaranma tarixi var. 1955-ci ildə Süleyman Rüstəmin Gəldi Gedər piyesi əsasında burada mənəm Bağdatda Kör Xəlifə adı ilə bir tamaşa hazırlanır. Tamaşaya daxil olan mahnılardan biri belə adlanırdı. Bahar sənsiz. Təəssüflər olsun ki, bu tamaşa qəbul olunmur. Amma tamaşaya daxil olan Bahar sənsiz mahnısı sonrakı həyatını yaşayır. Maraqlıdır ki, mahnının ilk ifaçıları sırasında sonradan onun ən məşhur ifaçısı Rəşid Behbudovun adı yox idi. Şövkət xanım Ələkbərova, Mirzə Babayev, Nərminə xanım Məmmədova bu mahnını Ən məşhur ifaçıları sırasında bu hadisədən düz 10 il sonra Rəşid Behbudovun da adı yazılır. Qeyd etmək lazımdır ki, Rəşid Behbudov bu mahnını bir qədər fərqli üslubda ifa edib. Temp bir qədər aşağıdır. Rəşid Behbudov nəfəsi dəyib bu mahnıya və ortasında Rəşid Behbudov bir muğam parçası da ifa edir. Hər birinin öz gözəlliyi var. Amma mahnının gözəlliyindən söz açmaq mütləq olaraq
vacibler arasında İlhamə xanımın da adı var. O bu mahnını 1968-ci ildə ifa edib. Özü də xalq çalğı alətləri orkestrinin müşayiəti ilə. Amma söhbət mahnıdan gedir. 55-ci ildə Rauf Hacıyevin bəstələdiyi Bahar Sənsiz əhmanısı bu gün də həm səslənir, həm ifa olunur və həm də sevilir. Rauf Hacıyevi bir bəstəkar kimi xarakterizə edən mahnı janrının ən gözəl nümunələrindən biri Leyla mahnısıdır. Çox sevirəm bu mahnını. Mahnının həm instrumental, həm vokal versiyaları çox gözəldir. Leyla yolları alır duman, üzülürəm ayrılır. Sen de tenhasan, ümidimiz Tanrı'dan. Leyla, yolları alır duman, üzülürem ayrılıktan, belki sen de tenhasan. Maraqlıdır ki, bu mahnını həm rus, həm də Azərbaycan dilində ifa edirlər. Əhməd Hardadır filminin leitmotivi də məhz elə bu kompozisiyadan ibarətdir. Yeri gəlmişkən, Əhməd Hardadır filmində Rauf Hacıyevin bəstələrinin saksafonlu ifaçısı tamamilə başdan ayağa bizim dostumuz Rafiq Seyidzadədir. Rafiq müəllimə bu ifasına görə dərin təşəkkürlər bildirmək istərdik. O ki, qaldı Leyla mahnısına, onun instrumental versiyasını biz həm də dənizdə gəmi səyahətində olan sevgililərin gəzintisi zamanı eşidirik. Və ümumiyyətlə, bu kompozisiya film boyu bizi əhatə edir. Ən gözəl əsərlərdən biridir. Vurğunusan mavi gözlü Xəzərə, Qaya qrupunun məşhur mahnısı Rauf Hacıyevin Bakı haqqındadır. Əhməd Hardadır bədii filmində səslənir və dostlar itmiş çamadanı tapdıqdan sonra bax bu istiqamətdə hərəkət edirlər və fonda musiqi səslənir. Necə gözəl bir mahnıdır. Bakı haqqında yazılmış ən gözəl mahnılardan biridir. Yeri gəlmişkən bu mahnıda bir element var. O elementə yəqin özünüz diqqət yetirəcəksiniz. Mən bu barədə bir neçə dəfə məlumat vermişəm. Amma Ramiz qiyamət elədi. Bəs necə? Mahir? Saqqalı əvəz yerə qoymayıb. Zarafat eləmə. Ay, uzundur az, yenə də saqqal. Hə, indi isə gedirik mehmanxanaya, Leyla'ya yer çatmaq. Mütləq, gedək. Mütləq. Tez gedək. Sən ürəyinin dəlini, qorlar yolu anamın.
Qaya qrupundan söhbət saldıqsa, Qaya qrupu haqqında və onların Rauf Hacıyevlə olan münasibətləri ilə bağlı qısaca da olsa məlumat vermək istərdim əziz sirdaşlarımız. 1961-ci ildə Qaya qrupu hələ Qaya adlanmazdan əvvəl Rauf Hacıyevin başçılıq etdiyi Dövlət Caz Orkestrinə solist kimi dəvət olunur və 61-62-ci illərdə bu orkestrin solistləri kimi iştirak edirlər. Rauf Hacıyev özünə məxsus tərzdə bu qrupun üzvlərini də Çerti Palasati, Azərbaycanca Zolaqlı Şeytanlar deyə adlandırırdı. O bilirdi ki, bu uşaqlar çox istedadlıdırlar və onların böyük gələcəyi var və onlar üçün hətta bir neçə mahnı da bəstələmişdi. Bakı haqqında olan mahnıların böyük bir qismi Tofiq Quliyevin bəstələridir. Rauf Hacıyev heç də ondan az öz doğma şəhərini vəsf etməyib. Və bu mahnılardan biri Əhməd Hardadır bədii filmində səslənir. Yadınıza gəlir. Bəlli bir dövrə qədər Bakı İ hərfi ilə, sonda İ hərfi ilə yazılırdı. Sonradan hansısa qaydalar qəbul olundu və söz Bakıya çevrildi. Odur ki, mahnını oxuyanda onu orijinalda olduğu kimi oxumağı sizdən xahiş edirik, əziz sənətkarlarımız. Sevirəm Xəzərin qucağındakı, ey əziz, ey gözəl, mehriban Bakı. Bakının hər yanı güldü çiçəkli, burada gözləyirəm yar gələcəkli. Aşıqəm Xəzərin qucağındakı, ey əziz, ey gözəl, mehriban Bakı. Yerdə dayanmağımız sizə hansısa filmi xatırlatmalıdır. Xəzər dənizi, daşlar, qara daşlar. 1956-cı ildə Bakı kinostudiyasında Qara Daşlar adlı bədii film çəkilməyə başladı. Filmin bəstəkarı Rauf Hacıyevdir və o bu film üçün bir mahnı bəstələyir. Mahnını Mobil Əhmədov ifa edir. Gəlin unutmayaq ki, Azərbaycan kinosunun maraqlı ekran əsərlərindən biri, neftçilərin neft daşlarını fəth etməsindən bəhs edən filmlərdən biri olan Qara Daşlar filminin bəstəkarı da SSR-i xalq artisti Rauf Hacıyevdir. Şimşək də göylərdə çaxanda yansam, ulduz təksinəndə yaxanda yansam, gözlərim göylərdə baxanda yansam, eləməz bir kimsə məzəmmət məni. Sevgilim, dodlum, ürəyim sənindir. Sevgilim, tək arzum, diləyim sənindir. Vaqifin evinin qarşısındayıq. 1967-ci ildə Tallində Beynəlxalq Caz Festivalı keçirilir və Vaqif Gürcüstanı təmsil edir. Həmin zamanlar, yox, ondan bir qədər əvvəl, 65-71-ci illərə qədər Rauf Hacıyev həm də Azərbaycan SSR-in mədəniyyət naziri idi və Tallində keçirilən Beynəlxalq Caz Festivalı zamanı Azərbaycan nümayəndə heyətinə məhz Rauf Hacıyev başçılıq edirdi. Bir azərbaycanlı kimi bu mənə elə gəlir ki, Rauf Hacıyevin hissiyyətinə toxunur və o festivaldan sonra Vaqifi Bakıya qayıtmağa razı salır. Vaqif məhz Rauf Hacıyevin sayəsində nəinki Bakıya qayıdır, o həm də Bakıda işlə təmin olunur. Deyilənlərə görə Rauf Hacıyevin Vaqif Mustafazadəyə xüsusi məhəbbəti var idi. Vaqif də Rauf Hacıyevə minnətdarlığını onun əsərlərini özünə məxsus tərzdə ifa etməsi ilə cavablandırırdı. Sevgilim, sevgilim.
keçmiş Sovetlər Birliyində yaşamış və fəaliyyət göstərən bəstəkarlara arasında yeganə bəstəkar idi ki, 9 operettanın müəllifi idi. Və bu operettalardan biri Mənim Məhəbbətim Kuba deyə adlanırdı. Bu, çox maraqlı əsərlərdən biri idi və o dərəcədə maraqlı idi ki, 70-ci illərin əvvəllərində istedadlı musiqiçimiz Rafiq Babayev Moskvada studiyasında öz bakılı musiqiçiləri ilə bərabər Kuba Mənim Məhəbbətim motivləri əsasında bir caz albomu da dərc etmişdi. Mən böyük məmnuniyyətlə yenidən onun operettalarına qayıtmaq istərdim. Qeyd etdiyimiz kimi, Rauf Hacıyev 9 operettanın müəllifi idi. Bu, keçmiş SSR-in məkanında görünməmiş bir hadisə idi. Bu operettalardan 7-si səhnələşdirilmiş və nümayiş etdirilmişdi. 9-cu operettası Üzeyir Hacıbəylinin xatirəsinə həsr olunmuşdu və Oradan Buradan adlanırdı. Oradan Buradan operettası və onun tamaşası mənim çox sevdiyim tamaşalardan biridir. Əslində, Üzeyir bəy bunu balaca bir filiton çərçivəsindən götürmüşdü və mövzu çox maraqlı, inqilabdan əvvəlki Bakının həyatına həsr olunan bir mövzu idi. Fuad və Zəminə Hacıyevlərin qələminin məhsulu olaraq ustadımız rejissor Ramiz Həsənoğlu 80-ci ilin ortalarında tamaşa hazırlayır. Yeni il üçün hazırlanmış bu tamaşa çox maraqlıdır və təbii ki, burada Rauf Hacıyevin musiqisi səslənir. Rauf Hacıyev bütün həyatı boyu nümunəvi insan kimi yaşadı. Bütün həyatı boyu inzibatçı kimi, bəstəkar kimi, yaradıcılıq işləri üçün hər bir şəraiti tək özü üçün deyil, ətrafındakılar üçün də yaratdı. Bu dünyanı da SSR-i xalq artisti adını almış azərbaycanlı bəstəkar kimi tərk etdi. Yaddaşın növbəti buraxılışlarında da biz Azərbaycanın bütün görkəmli bəstəkarlarını xatırlamağa çalışacaq. O cümlədən Rauf Hacıyevi də ruhu şad olsun.